Bütün şairlərin fikirləri var, şeirlər var, bir-birindən gözəldir. Bizdən əvvəlki ədiblərin şeirlərini oxumuşuq, onlardan da ruhlanmışıq, onlardan bəhrələnirik. Bir dənə dünya haqqında mən də şeir demək istəyirəm. Çoxları dünyanı vəfasız dünya adlandırır. Mən isə dünya vəfasız deyil, dünyanı vəfasız edən biz insanlarıq. Bəli, Biz insanlar. çox doğrudur. Ona görə də Gözəl Dünya adında bir dənə şeirini səsləndirmək istəyirəm. Gözəl dünya, tamaşana gələnlər, söylə görüm səndən doyan oldu mu? Cahan şah tək, varlığı ilə sevənlər, səndə ölməz, Tac Mahal tək, yadigar bir nişana, biriz qoyan oldu mu? Qucaqladın hər bir təzə gələni, heyran etdin gözəlliyin görəni, gülə-gülə yola saldın gələni, gedənlərdən səndən doyan oldu mu? Sən ağlatdın hər bir deyib güləni, ucaltmadın qədir qiymət biləni, zəlil etdin sən də dərdin böləni, sənin kimi qəlbə dəyən oldu mu? Talihimizin qismətidir, o yazdı. Nə yaşadıq, nələr gördük, o azdı. Fitnə feylə uyan yolun tez azdı. Düz yolundan səni əyən oldu mu? Başdan başa tamaşasan, a dünya. Əbədi sən, yaşayasan, a dünya. Söylə görüm, bari sənə, a dünya. Fironlar tək, mənim deyən oldu mu? Yaşam. Qəm içində keçdi ömrü günümdə, son nəfəslə, son anımda, günümdə bir qul kimi, söylə sənin önündə, Sədi kimi, boynu nəyən oldu mu? Sədi kimi, boynu nəyən oldu mu? Sağ ol. Sağ ol, sağ ol, sağ ol, sağ ol.